UEFA Avropa Ligasında qrup mərhələsinin 4-cü turu çərçivəsində Qarabağ Sivasporla qarşılaşıb. Oyunda hesabı 8-ci dəqiqədə Ağdamlılar açıb. Abdulla Zubir qapçı ilə təhbətək mübarizədə qalib ayrılıb. Görüşün 40-cı dəqiqəsində hakimin şübhəli qərarından sonra Sivasspor penalti vurmaq şansı qazanıb. Topa yaxınlaşan Aruna Koni dəqiq zərbə indirib. Komandalar fasiləyə 1-1 hesablı heç-heç ilə yollanıblar. Qarşılaşmanın ikinci hissəsinin 51-ci dəqiqəsində Qarabağ yenidən hesab dönə keçib. Köhlən atların futbolçusu Uroş Matiç uzaqdan baxımlı qola imza atıb. Qoldan 7 dəqiqə sonra İstanbul təmsilçisi hesaba tarazlıq gətirib. Olarin Vadju Kayode adını tabloya yazdırıb. Oyunda son nöqtəni Sivasspor görüşün 79-cu dəqiqəsində qoyub. Aruna Koni komandasının 3-cü, özünün 2-ci qoluna imza atıb. Qarabağ 2, Sivasspor 3. Beləliklə bu məğlubiyyətdən sonra Qarabağ qrupda xalsız olaraq 4-cü qalır. 6 xal olan Sivasspor isə 3-cü yerdə qərarlaşıb. Ümumiyyətcə bu pandemiya dövründən sonra hər bir komandada bəzi oyunlardan əvvəl düşünmədiyim problemlər olur. Bu istərsiniz hər bir komandaya təsir eləyir. Amma dediyim kimi ümumiyyətcə yəni bu Avroliqa səviyyəsi biraz tam fərqli turnirdir. Burada hər hansı səhvlər bağışlanılmır, əlaxüsusda bu cür komandalara qarşı. Deməzdim ki, hücum çatışmazlığı belə, yəni bugün biz 2 qol vururuq, yəni 3 qol buraxırıqsa, bugün sırf biraz bilindi ki, həqiqətən bizim 4 müdafiəçinin olmaması bu oyunda özünü göstərdi. Amma yəni, əlbəttə ki, hücumda daha da aktiv ola bilərik. Və bundan əvvəlki oyunlarda da gördüyünüz kimi bizim hücum xəttində də xeyli problemlərimiz var idi. Sadəcə bu oyunda biraz Romero'nun çıxmaq şərti ilə digər oyunçularım sağlam idi. Və Filip Azoviç də qırmızı kart idi, o da buraxırdı oyunu. Amma sadəcə bəlkə daha yaxşı oyna bilərdik. Ola bilər rəqib bizdən bəzi epizodları daha üstün oldu. Qrupun digər maçında İspaniya Villarrealı İsraildə Təl Əviv Makkabisi ilə üzə gəlib, həmin qarşılaşmada qalib müəyyənləşməyib. Növbəti turda Qarabağ öz meydanında Makkabini, Sivasspor isə Villarreal klubunu qəbul edəcək. Həmin görüşlər dekabrın 3-də keçiriləcək.